Aki, yaxşı mısınız Aki? Nəmə buldu? Yaxşı mısınız? Dinç misiniz? Nə olun Aki? Yaman düşmədinizmi? Aha, yaxşı mən Aki, yaxşı mən. Ya qaqa qarab gələyəmsa ki, gözünüzə qarasız bu məyədə və qurub getcə orası mı doğrudan doğru gəlir? Doğru, yaxşı mən. Hiç olub bu məyədə. Anıq yaxşı mısınız? Soğuluqız yaxşı mı? Doktor tutturgu abormayı mı? Nəmə yordam qıla olayım mən? Yordam gələyəməz mi? Yaxşı mən Aki, yaxşı mən. Həmə yol joyda, xuda olası. Ket orin Aki, siz tovab olin Aki, üzürə. Yaxşı mən desə, ket orasız Aki, nə Aki? Qala olam soramayı sizə bir. Yürəkiz bir açım medyəm odam. Odan durub getəyəmsiz, məlumas can Aki. Aki can, kelin siz məngə, aytin nəmədir? Mən sizə yordam qılay, qanaqadır yordam. Qolumdan kəgən çıxıram nəsə, qıdərək sizə. Nə qıldırsam ikinə? Haa, Hasan Hüsan Rozuq iş kanalı gək. Bilet aldırıb olamaz. Siz qıladığınız bitti yordam var. Aka, məngə YouTube kanalı gək kirəsiz, aka. YouTube kanalıda Hasan Hüsan Rozuq iş dəgən kanalı var. Uşbu Rozuq iş gək 10-ta bilet abirəsiz, aka. Əgər bilet abirməyəmən dediğən məsiz, mən tək işləyici oyla gəltəmən. Daro sizni o'zlari topishib oladi aka. O'zi nima u kanal aka? Qanaqa kanaldan olishim kerak? Hasan Husan degan ro'zigirish kanali bor aka. Ushbu ro'zigirish kanalida hozirda 2-chi turga start berilgan, 2-chi turda ko'plab pulitovlar qo'yilgan. Shu kanalga o'tib menga bilet olib berasiz, bo'ldi. Siz bilan to'g'ri kelishib ketamiz. Sizga shikoyatim bo'lmaydi. Siz mendan xavotir olmaysiz. O'zim terpilamasman aka, issiqda aytgan, kazyolikka kirmaydi, terpilalikka kirmaydi. Keling, sizga hozir qanday o'ynashdi, qanday bilet olishni ko'rsataman. YouTube ekranimiz, YouTube'dan voice beramiz. Hasan Yigra deb voice beramiz. Sizlar videolar kelib chiqadi, shu xohlagan videongizga shunday kirib turib, ma'lumot olsangiz bo'ladi. Ikkinchi turga start bering, ikkinchi turda 500 rubldan bilet narxi. Ekranda ko'rib turgan 901-906-8208 raqamiga 10 ta biletga pul berasiz. Siz bilan do'st bo'ladi. Mana bo'ldi aka, xudo xolasa biletlaringizni olib berdim aka. Menga shikoyatingiz yo'qmi boshqa? Biz siz bilan rachotmizmi? Ha, rachotmiz aka, bo'ldi. Malades, rahmat aka sizga ham. Shunaqa terpillamas odamlarga jo'natib qo'yaylik akalar.